Moskvada, Rusiyanın Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunda Azərbaycan Respublikasında hüquqşünaslıq sistemində avtomatlaşdırma, inkişafın əsas vektorları adlı dəyirmi masa keçirilib. Tədbir Rusiya-Azərbaycan Gənclər Təşkilatının rəhbəri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə baş tutub. Avropa Hüquq Xidməti Şirkətinin nümayəndəsi Elmar Babayev nitqində Azərbaycan hüquq sistemindəki dəyişiklikləri qeyd edərək, dünyada hüquq sahəsində avtomatlaşdırmanın artıq qaçılmaz olduğunu nəzərə çatdırdı. Dünyada gedən avtomatlaşdırma prosesində Azərbaycanın da mühüm yer aldığı qeyd edilib. Nəzərə çatdırılıb ki, avtomatlaşdırma prosesi ilk öncə vətəndaşların hüquq xidmətlərində istifadəsini asanlaşdırır və rüşvətin qarşısını alır. Azərbaycanda asan xidmətin, elektron qanun internet portalının hüquq sahəsində sənədləşdirmə baxımından xidmətin maksimum rahatlaşdırdığı diqqətə çatdırılıb. Dəyirmi masada həmçinin Rusiyada hüquq sahəsində təhsil alan azərbaycanlı gənclərin beynəlxalq hüquq təşkilatlarında təcrübə keçməsi də müzakirə olunaraq müsbət nəticələr əldə edilib. Dəyirmi masa Azərbaycan Respublikasından canlı bağlantı vasitəsilə ekspertlərin iştirakı ilə davam edib.